Və oradakı isimlərə də mən toxundum. Heç bir rayon adı, heç bir yer adı erməni mənşəli deyil. Hətta Ermənistan paytaxtı belə. Yəni bu o bir köçürmə siyasətidir. Əsrlərdir davam eləyir və yəni sən biz bilə-bilə ki, oranın ismi türk ismidir, Qarabağ. Yəni o oradan hardan qaynaqlanır? Oranın əsl xalqı, yerli xalqı türk olub. Türk əsilli insanlar olub. Qarabağ. Və orada məsələn Alban kilsəsində erməni kilsəsi olaraq göstərmək tarixi təhrif eləməkdir. Yəni mən ümid edirəm ki, biz gələcəkdə, yəni Peter Barabas yəni bizim kontaktları da götürdü. Yəni Azərbaycanda olan hadisələr haqqında, bizim qaçqınlar haqqında da bəli, yəni veriliş çəkmək istəyirlər. Yəni o dedi ki, yəni bunu çəkəcəyik yaxın tezlikdə. Yəni yaxın tezlik, yəni qeyri 17 yanvarda Bakıda olacaq. Yəni və əlbəttə ki, biz də bizlər də Azərbaycanda olan xüsusilə azərbaycanlılar da, yəni biz də onları düzgün, yəni qarşılamalı, bəli, yəni qarşılamalı və düzgün istiqamət verməli. Yəni biz də onlara, yəni tarixin əsl həqiqətini üzə çıxartmağa çalışmalıyıq. Bax, əsas vacib amil budur. Yəni bir bəyanatla bir tərəfli çəkiliş, əgər bizdə Azərbaycanda olan hadisələrdən bir tərəfli çəkiliş, əgər Azərbaycanda olan hadisələrdən Azərbaycanda olan çəkilişdən 3 ay öncədirsə, yəni siz elə hesab edin ki, biz 3 ay artıq geriyik. Yəni 3 ay artıq, yəni bizdə olan reportajı iki tərəfli aparmaq lazımdır, eyni zamanda vermək lazımdır. Yanvarda olan çəkilişdən sonra, yəni əslində onlar yanvarda olan çəkilişdən sonra o reportajı verməli idilər. İki tərəfli baxış ilə, yəni o tam reallığı üzə çıxartmaq. Bəli, yəni neytral əgər çəkilişdən, reportajdan gedirsə, yəni neytrallığı belə təqdim eləmək lazımdır. Bizim bəyanatın 5 dənə maddəsi var təqdim. Orada bir hamısını müzakirə edir. Tutaq ki, məsələn, onların haqları yoxdur. Qızıl və tutaq ki, bizim misi çıxıb satsınlar. Nə bilim, başqa maddələr var. Bu da 5-5-5-5. Konflikt ərazisi, altında olan ərazi, əgər konflikt tam öz həllini tapmayıbsa, oranın faydalı qazıntılarından istifadə eləmək beynəlxalq hüquqlara ziddir. Əsas onların əsas demək istədiyi şey, yəni onlar deyir ki, biz ermənilərin Qarabağdakı ermənilərin yəni siyasi olaraq şeyinə qarışmır. Yəni ki, işğal ediblər, neynilər ona qarışmır. Biz orada mədəni şey, tarixi ön plan. Yəni orada oranın xalqı erməni var, nə bilim. Amma halbuki çəkdikləri ilə dedikləri üst-üstə düşmür. Yəni ki, fərqli şeylər proqramda fərqli şeylər deyirlər, burada fərqli şeylər deyirlər. Məsələn, deyir, əsrlərlə Azərbaycanda ermənilər bir-birini qırır. Deyirlər ki, olmuyor, bax, Azərbaycan ermənilər bir-birini əsrlərlə qırsın. Yox, yəni tarixi yəni öyrənmədən reportaj çəkiblər qısası. Yəni bir də çox sağ olun ki. Yox, yəni çox sağ olun ki, bura yığışdınız, gəldiniz. Yəni həqiqətən bu günlərin bu etiraz aksiyasını keçirməyə yəni çox əhəmiyyətli idi. Yəni bu etiraz aksiyası çox əhəmiyyətli idi. Mikrofonla çox gözəl eşitdilər də, yəni burada. Yox, mənim niyyətim yaxşıdır. Yəni mikrofonla, yəni bu mənə elə gəlir nəyə lazımdır? Yəni oradakı insanlar eşitmək, Azərbaycan dilində müraciət etməyə bağlamaq lazımdır biraz gəlir. Yəni sadəcə olaraq, yəni bu gün gəldiniz, yəni gəldik biz burada yığıldıq. Yəni etiraz aksiyasında biz sübut eləməyə çalışdıq ki, biz Azərbaycan xalqı da, biz də bir öz sözümüzü deyə bilən bir insanlarıq, yəni xarakterli bir millətik. Yəni və özümüz bizim haqqda olan bir tərəfli reportaja, yəni biganə baxa bilmərik. Yəni biz də öz sözümüzü deməyə hazırıq. Yəni ümid edirəm ki, gələcəkdə də yəni belə bir bizim Azərbaycanın əleyhinə olan bir tərəfli bir reportajlar zamanı biz yəni 40 deyil, yüzlərlə, minlərlə Azərbaycanlılar toplanacaq. Yəni burada biz sözümüzü deyəcəyik. Yəni həqiqətən başqa şəhərlərdən gələn azərbaycanlılar burada çoxdur. Sağ olsunlar. Yəni həqiqi, yəni hamınıza minnətdaram, yəni doğrudan minnətdaram. Yəni həqiqətən yəni bizim üçün çox böyük dəstək idi. Yəni bəncə reaksiya qənaət bəxş hesab oluna bilər. Yəni Azərbaycan bizim reaksiyamız. Çünki onlar gözləmirdi və məsəl üçün o dedi, Peter Barras dedi ki, məsəl bura mənə minlərlə mail gəldi, bizə minlərlə. Sonra İrəlinin Ceyhun Osmanlının göndərdiyi məktub zərflə onu göstərdi. Yəni ki, mən zənn eləmirdim ki, onlar bu şeyi gözləyirdilər, yəni reaksiyanı gözləyirdilər. Və bir dəfə belə, bir iki dəfə biz belə reaksiya göstərəndən sonra artıq onlar da öz limitlərini. Yəni mən inanmıram ki, onlar üçün xoşdur ki, burada başqa bir millət gəlsin onların qabağına. Onların imicinə də zərbədir. Və sabah başqa bir mediada, məsəl üçün Euronews haqqında, məsəl üçün Reuters-dan yola getmirlər Euronews. Bu bir media düşmənçiliyi var aralarındası. Məsələn, Reuters bu xəbəri böyük ehtimal yayınlayacaq, məsəl üçün. Və
Və bunlara ziyandır, məsələn, imic ziyanı var ki, ayrı diskriminasiya edir xalqlar arasında. Mən qənaətbəş saymazdım açığı. Yəni belə deyərdim ki, yəni sadəcə olaraq yəni biz öz sözümüzü dedik. Yəni dedik ki, biz burada yəni tamlığı ilə yəni razılaşmırıq bir tərəfli reportajla. Yəni qənaətbəş o zaman olardı ki, reportaj tamam yəni silinmiş olardı. Yəni reportajın tamam silinmiş olardı və yaxud da bizə qarşı yəni onlar hər hansı bir yəni o jurnalist çıxıb üzr istəyərdi. Bəli, yəni özünün səhv bir reportaj aparmasını göstərdiyi zaman bəli, mən tamamilə onda razıyam ki, biz qənaətbəş bir nəticəni əldə etmiş olardıq. Ümid edirəm ki, biz qənaətbəş nəticə əldə eləmədik, amma bizim aksiyamız qənaətbəş idi. Yəni insanların bura gəlməsi, insanların mən aksiyanın qənaətbəş olması ilə razı deyiləm, yəni incimin, yəni Elnur bəy. Yəni qənaətbəş o zaman olardı ki, Fransada yaşayan azərbaycanlılar, yəni mən bilirəm ki, çoxdur. Yəni biz bu günləri birləşə bilərdik. Qısa vaxtda bu qədər insanın gəlməsi çünki bir həftəyə kimi, yəni bunu əgər bir həftəyə yəni təşkil olursa bu boyda bir aksiya. Bir həftə üçün bir nəticə əldə elədik biz. Yəni bir nəticə ondan ibarət oldu ki, yəni yox, yəni fransız dilində çıxan, fransız dilində çıxan Lüt Kontrlapi adlı yəni başlıq dəyişiləcək. Yəni Kontrlapi. Yəni orada olan Kontrlapi adında olan başlıqda deməli başlıq dəyişiləcək və bir səhv olduğunu bildirdi və həmin an dedi, yəni biz bu başlığı dəyişdirəcəyik. Yəni o özü etiraz elədi. Yəni Peter Barbas özü etiraz elədi ki, biz bu başlığı dəyişəcəyik. Yəni əlbəttə ki, biz daha qənaətbəş olardıq. Yəni bu reportajı tamamilə yəni götürülməsinə razılıq versəydi. Ümid edirəm ki, biz bundan sonra öz sözümüzü daha da qüvvətli deməklə, daha bir olmağımızla, yəni belə reportajların tamamilə ləğv edilməsinə, silinməsinə layiq olacaq. Əsas biz millət olaraq öz mövqeyimizi ortaya qoymaq idi, onu da qoyduq. Yəni ki, ola bilər ki, nəticə bizi qane eləmir. Ancaq mən düşünürəm ki, bura həqiqətən fərqli şəhərlərdən gəlir. Özəcə xeyli insan var və əksəriyyət Lyon-dakı insanlar deyil. Lyon-da çünki azdır. Başqa şəhərlərdən gələn insanlar daha əksəriyyət. Mən şəxsən o insanlara təşəkkür edirəm. Bəzi insanlar var ki, son dəqiqə qərar aldı. Bəzi insanlar var, mən bildiyimə görə imtihanını qat elədi. Yəni, bu həqiqətən təqdirə layiqdir. Çünki imtihanı olan insanlar bir universitet tələbəsi üçün təkrar onu şey eləmək asan məsələ deyil Fransada. Bir də gözəl bir bizim azərbaycanlı ailəsi də burada təqdim eləyir. Yəni qızı və oğlu ilə birlikdə, yəni sağ olsunlar, gəldilər. Bəli, yəni bizi dəstəklədilər bu günlərim. Yəni doğrudan da yəni bizim üçün bu böyük bir dəstəkdir. Yəni yenə də bundan sonra ümid edirəm ki, daha da yəni bizim haqqda veriliş apardıqları zaman, reportaj apardıqları zaman daha incə olarlar. Yəni daha iki tərəfli baxış olar. Yəni reallığı, həqiqəti üzə çıxartmağa çalışarlar. Biz təqribən 12 dəqiqə vaxtımız var aksiya üçün. Yəni 12 dəqiqədən sonra meydanı azad eləməliyik. Əgər bizdə şeylər var idi, traklar varsa, mən təklif eləyərdim ki, şəhər mərkəzinə gedək, trakları paylayaq. Şəhər mərkəzinə adi insanlar olar. Əvvəlcədən deyiblər ki, polisi xəbərdar. Siz kitabları alınsa, mən universitetə qoya bilərik. Yox, fərd, yəni hamı qrup şəklində paylaşmaq. Yox, razı deyiləm mən, Elnur. Yəni, mən pox qiyə adama gedibsən, kitab verirsənsə, o kitabla maraqlanmaq. Amma universitetin içinə qoyarıq, biz onu istəyirsiniz. Yox, bir deyil. Universitetimizin içinə qoya bilərik, girişin onu istəyirsiniz. Daha savadlı insanlar. Daha savadlı insanlar götürər, onu oxuyarlar əlbəttə. Amma icazə alma lazım deyil. Alarıq icazəni, orada problem yoxdur. Hər kitabxanaya verə bilərik. Varın, diskotekanın reklamı olur. Yəni, kitabları zəhmət deyilsə, yəni elə aparardıq, təqdim eləyərdik. Yəni, elə Peter Barabasın özünə də, yəni biz elə... Bu kitaba çox güman ki, biz yəni Peter Barabasa və o cümlədən yəni Euronews-un direktoruna yəni təqdim edəcəyik, yəni həqiqətlər haqqında olan məlumatlardan nə xəbərlər olsun, yəni həqiqəti çəkməyə çalışsınlar yəni bundan sonra. Bu gösteriyorsa daha yaxşı.